Kamal müəllim uzun müddətdən sonra təhsil naziri vəzifəsinə təyinat oldu. Ceyhun Bayramov təhsil sahəsini irəli apara biləcəkmi? Əlbəttə. Bildiyiniz kimi 2017-ci ilin 5 dekabrından etibarən Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev Mikayıl Cabbarovu təhsil naziri vəzifəsindən azad edərək vergi naziri vəzifəsinə təyin elədi və bundan sonrakı müddət ərzində yeni Nazirlər Kabinetinin formalaşmasına qədər təhsil naziri postu 4 aya qədər müddətdən artıq vaxtda boş qaldı. Və həmin bu müddət ərzində həmin səlahiyyətləri birinci müavin olan Ceyhun Bayramov yerinə yetirdi. Ceyhun Bayramov Azərbaycan təhsilinə yad isim deyildi. Yəni o artıq elə 2013-cü ildən etibarən Azərbaycan Respublikasının Təhsil Nazirliyində müəyyən vəzifələrdə, sonradan isə Təhsil Nazirinin müavini olaraq fəaliyyət göstərmişdi və fəaliyyəti dövründə özünün sadəliyi, səmimiliyi, problemlərdən çıxış yolu və dinləmə bacarığına görə kifayət qədər müsbət imic formalaşdırmışdı. Əsasən də yeniliyə açıq olması bu qənaətə gəlməyə imkan verir ki, Azərbaycan təhsili 2013-2017-ci illər islahatlar dövründən artıq nəticə yönümlü təhsilə keçəcəkdir və mən gözləntim bundan ibarətdir ki, Ceyhun Bayramovun rəhbərliyi dövründə 2014-cü ildən bəri formalaşmış müsbət imic daha da geniş şəkildə inkişaf edəcək. Bildiyiniz kimi, Təhsil Nazirliyində, nazirlik səviyyəsində, struktur səviyyəsində rüşvət, korrupsiya, neqativ hallar demək olar ki, yox həddində idi. Düzdür, yerlərdə bu hallar zaman-zaman baş verirdi və bununla bağlı Təhsil Nazirliyi ciddi şəkildə mübarizə aparırdı ki, yerlərdə direktorların təyinatı ilə bağlı, müəllimlərin işə qəbulu ilə bağlı, yerləşməsi ilə bağlı neqativ hallar olmasın. Məhz bunun nəticəsi idi ki, yəni 2014-cü ildən başlamış əməli işin nəticəsi idi ki, 2017-ci ildə gizlədilmiş 10 minə yaxın vakant yer müəllimlərin işə qəbuluna çıxarıldı. Və ən ciddi Azərbaycan təhsilinin uğurlarından biri idi ki, bundan ibarət idi ki, Mikayıl Cabbarovun rəhbərliyi dövründə direktor vəzifəsinə təyinat ən bağlı artıq yeni format həyata keçirildi. Mənə görə Azərbaycan təhsilinin ən uğurlu islahatlarından ikinci yerdə duranı tələbələrin bir ali təhsil müəssisəsindən və yaxud da bir ixtisasdan digərinə köçürməsindən bağlı işlər idi və ən uğurlu nəticələrindən digəri isə elektron qaydada şagirdlərin birinci sinifə və məktəbə qəbul pilləsinə qəbul idi və bunlar kifayət qədər uğurlu addım idi. Ceyhun Bayramov bunları davam etdirəcək və mənim gözləntim ondan ibarətdir ki, artıq bu islahatlar daha yeni islahatlarla əvəz olunacaq. Azərbaycan Respublikasının 2009-cu ildə qəbul edilmiş təhsil haqqında qanunda dəyişiklik ediləcək. Orta təhsil məktəblərində çalışan direktorlar var ki, bəzilərinin bilik və bacarıqları, kompetensiyaları, sənədləri dövrün tələblərinə və dövlətin standartlarına cavab verir. Hesab edirəm ki, bunlar aradan qalxılacaq. Ümumilikdə mənim müəyyən layihələrim və təkliflərim var ki, Təhsil Nazirliyinin, yeni Təhsil Nazirliyinin strukturunda aparılacaq islahatlarla bağlı, təhsildə aparılmalı islahatlarla bağlı məhz gözləntilərim bundan ibarətdir. Təhsil inkişafı üzrə dövlət strategiyasına uyğun olaraq hansı istiqamətlər üzrə qanunvericiliyə dəyişiklik olunmasına və ya yeni qanunverici aktların qəbul olunmasına ehtiyac var? Bildiyiniz kimi, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 2013-cü ildə imzaladığı təhsil inkişafı üzrə dövlət strategiyası Azərbaycanda təhsilin inkişafına müəyyən yol və xəritə rolunu oynamağa başladı və 2009-cu ildə qəbul edilmiş təhsil haqqında qanunla təhsil inkişafı üzrə dövlət strategiyasının üst üstə düşmək müəyyən məqamlar var. Ən birinci məqam ondan ibarətdir ki, ölkə başçısı Cənab İlham Əliyev qeyd edir ki, təhsil alçatan olmalıdır. Təhsilin alçatanlığı dedikdə nə başarı düşülür? Hər kəs bilirsiniz ki, Azərbaycan Respublikasının konstitusiyasına görə icbari qaydada təhsil alır. İcbari qaydada təhsil alanların ali təhsil alması ilə bağlı müəyyən problemlər var. Yəni, ali məktəblərə qəbul imtahanları çətin olduğu üçün kütləvi şəkildə tələbələrimiz Azərbaycanda ali məktəbə qəbul ola bilmirlər və xaricə gedirlər. Bu da Azərbaycandan kənara həm maddi axın, həm də kütləvi şəkildə beyin axını ilə nəticələnir. Bildiyiniz kimi, hal-hazırda Azərbaycanın 54 ali təhsil müəssisəsində 164 min şəxs təhsil alır. Amma Azərbaycanda ali təhsillərin sayı aşağıdır. Yəni, bu günləri Azərbaycan əhalisinin cəmi 17% ali təhsildir. Bu da hər 1000 nəfərin 164 nəfər deməkdir ki, kifayət qədər aşağı rəqəmdir. Məhz dövlət strategiyasında da, təhsil inkişafı üzrə dövlət strategiyasında da göstərilir ki, ali təhsillərin sayı artmalıdır. Ali təhsillərin sayının artması üçün ilk növbədə ali məktəblərə qəbul qapıları geniş açılmalıdır. Amma bitiş, yəni buraxılış imtahanları daha sərt qaydada olmalıdır ki, ali məktəblərə qəbul olmuş hər kəs diplom alıb əmək bazarına daxil olmasın. İkinci məqam ondan ibarət idi ki, təhsil inkişafı üzrə dövlət strategiyasında göstərilib ki, peşə təhsilinə xüsusi diqqət ayrılmalıdır. Amma Azərbaycanda real vəziyyət bundan ibarət idi ki, 106 peşə məktəbi var, amma onların 10-a yaxını yalnız dövlət standartlarına cavab verir.
təhsil inkişafı üzrə dövlət strategiyasında qeyd olunur ki, əmək bazarına lazım olan işçilərin böyük əksəriyyəti məhz peşə məktəblərinin vasitəsi ilə birbaşa əmək bazarına daxil olmalıdır, amma peşə məktəbləri bu tələblərə cavab verə bilmir. Digər ən mühüm məsələlərdən biri şəxsiyyət yetişdirməsidir. Yəni neft sektorunu, neft kapitalını insan kapitalına çevirməklə bağlıdır və bu çevirmədə ən ciddi rola malik dərsliklər məsələsi. Mənim yeni nazirlikdən də gözləntim bundan ibarətdir ki, məhz strategiyadan irəli gələn məsələlərdən biri dərsliklərlə bağlı xüsusi komitə yaradılacaq və həmin dərsliklər vahid mərkəzdən idarə olunaraq yazılmalıdır. Digər ən mühüm müddəalardan biri təhsilin inkişafı üzrə dövlət strategiyasında göstərilib təhsilin idarə olunması ilə bağlıdır. Yəni təhsilin menecerliyi. Artıq dövlət orta təhsil məktəbləri, ali məktəblər dövlət büdcəsindən asılılığı aradan qalxmalıdır. Özləri xidmət göstərərək gəlir gətirməlidir. Yəni bu günlər əgər dövlət büdcəsindən asılı olan orta təhsil məktəbləri, universitetlər inkişaf edə bilmirlər. Çünki xidmət göstərərək gəlir əldə edə bilmirlər. Məhz strategiyalar göstərilib ki, ali təhsil müəssisələrinə, orta təhsil məktəblərinə muxtariyyət verilməlidir və həmin muxtariyyət nəticəsində göstərdikləri xidmətlərlə onlar gəlir əldə etməlidir. Təəssüflər olsun ki, bu günləri orta təhsil məktəblərimiz, ali məktəblərimiz xidmət göstərərək gəlir əldə edə bilmirlər. Yalnız onların gəlirləri tələbələrin ödədikləri təhsil haqlarıdır. Bu da onların maliyyə blokadasını alır və inkişaflarına ciddi şəkildə mane olur. Çağrı turizm sayəsində olduğu kimi Türkiyə vətəndaşlarının təhsil almaq üçün üst tutduğu ölkə arasında Gürcüstan Azərbaycanla öndə gəlir. Bunun səbəbləri nədir? Çox düzgün qeyd edirsiniz. Qeyd edim ki, hal-hazırda Azərbaycanın 54 ali təhsil müəssisəsində xaricdən gələn tələbələrin sayı 5400 nəfərdir. Bu da olduqca aşağı rəqəmdir. Yəni biz müqayisə etsək dünyanın digər ölkələri ilə orada daha böyük rəqəmlər var. Məsələn, ərazisi Bakının yarısı qədər olan Singapurun iki universitetində təhsil alan xarici tələbələrin sayı 80000 nəfərdir. Qardaş Türkiyənin 168 universitetində təhsil alan xarici tələbələrin sayı 850000 nəfərdir. Amerikanın dövlət büdcəsində hər il 24 milyard dollar xaricdən gələn tələbələrin ödədikləri vəsait hesabına ödənilir. Təsəvvür edin, təkcə Amerikanın bir Harvard Universitetinin büdcəsi və gətirdiyi gəlir 34 milyarddır, yəni özünün şəxsi büdcəsi, amma NASA kimi böyük bir qurumun Amerika büdcəsində verdiyi pul cəmi 19 milyarddır. Yəni, universitetlərin ölkə büdcəsinə gətirdiyi vəsait daha çoxdur. Müqayisə edək qardaş Türkiyə və Azərbaycan. Təsəvvür edin, bu günlər Azərbaycanların kütləvi şəkildə getdiyi ölkələr sırasında birinci yerdə Türkiyə gəlir. Yəni, hal-hazırda qardaş Türkiyədə təhsil alan Azərbaycanlılar isə 15000 nəfərdir. Dərbənd, Dağıstan, Ukraynada təhsil alan Azərbaycanlılar isə 24000 nəfərdir. Amma bunun qarşılığında Azərbaycana gəlinlərin sayı cəmi 5000-dir. Çox aşağı rəqəmdir. Maraqlıdır ki, Azərbaycandan Türkiyəyə 15000 nəfər gənc gedib oxumağa. Amma Türkiyədən Azərbaycana cəmi 600 nəfər tələbə təhsil alır. Amma dili bizdən fərqli, yəni Türkiyədən fərqli olan Gürcüstana gedən türk tələbələrin sayı isə dəfələrlə çoxdur. Yəni 3400-ə yaxın türk tələbə təhsil səviyyəsi heç də Azərbaycandan o qədər yüksək olmayan Gürcüstanda oxuyur. Azərbaycanlı tələbələrinin seçməməsinin və Gürcüstanı seçməsinin əsas səbəblərindən biri ondan ibarətdir ki, təhsil haqları kifayət qədər aşağıdır. Yəni Azərbaycanda təəssüflər olsun ki, xaricdən gələn tələbələrə təhsil haqqı kifayət qədər üstündür. Yəni yerli vətəndaşlar oxuyurlar 2500 manata, 3000 manata, amma xarici tələbələr 5500, 6000 manat təhsil haqqı müəyyən olunur. Bu çox aşağı və çox yuxarı rəqəmdir və tələbələrin sayının müraciətinin aşağı olması ilə nəticələnir. Təsəvvür edin, Türkiyənin dövlət universitetləri xaricdən gələn tələbələri cəlb etmək üçün 300 manat, 400 manat, hətta bir çox Sakaryada, İzmirdə və digər ərazilərdə, Diyarbakırdə, Trabzonda universitetlər var ki, 100 manata, 150 manata dövlət universitetləri tələbələri təhsil haqqı müəyyən edir ki, həmin şəxslər gəlsinlər Türkiyədə yaşamaq üçün kirayə haqqı ödəyəcəklər, yemək haqqı ödəyəcəklər, nəqliyyat xərclərini ödəyəcəklər, yaşam xərclərini ödəyəcəklər. Yəni dövlət büdcəsinə gəlir gətirəcəklər. Dövlət də onları müəyyən vergilərdən və güzəştlər vergilərdən azad edir, güzəştlər tətbiq edir. Azərbaycanda isə dövlət tərəfindən kifayət qədər dövlət universitetlərinə pul ayrılsa da, onlar xarici tələbələrdən çox böyük tələbə təhsil haqqı müəyyən edirlər. Gürcüstanda da belədir. Birincisi, Azərbaycanın xarici ölkə vətəndaşlarının seçməsinə əsas səbəbi təhsil haqqının yüksək olması, təhsilin keyfiyyətinin isə aşağı olmasıdır. Təsəvvür edin, Azərbaycanın 54 ali təhsil müəssisəsindən heç biri dünya reytinqində 2000-liyində yoxdur. Bu birinci səbəb. Yəni qeyd etdiyim kimi təhsil haqqının çoxluğu təhsilin keyfiyyətinin aşağı olması. İkinci, tələbələrə dərsdən sonra iş imkanlarının çox aşağı səviyyədə olması. Azərbaycanlı tələbələr əgər Ukraynada, Türkiyədə, hətta Gürcüstanda
Təhsil aldıqları müddətdə dərsdən sonra iş imkanları var. Amma Azərbaycanda xarici tələbələrin işləmə imkanları çox aşağı səviyyədədir. Bu da müraciətlərin aşağı olması bir səbəbi. Digər səbəblərindən biri kirayə haqlarının, yaşam yerlərinin baha qiymət olmasıdır. Yəni xarici tələbələrə, xarici insanlar gələn kimi kirayə verən şəxslər çox yüksək məbləğdə onlara kirayə haqları müəyyən edirlər. Amma Türkiyədə hətta 100 manata, 50 manata, 30 manata yataqxanalar, yurdlar təklif olunur, kirayə yerləri təklif olunur ki, onlar burada qalıb dövlət büdcəsindən davamlı gəlir gətirsinlər. Təsəvvür edin, 2012-ci ildə Türkiyəyə gələn xarici tələbələrin sayı 60 min idi. Amma Recep Tayyip Erdoğan universitetlər qarşısında məsələ qaldırdı və ondan sonra təsəvvür edin, tələbələrin sayı 70-80 min yox, birdən-birə 850 minə qədər qalxdı. Yəni 80 minə qədər olan rəqəm 850 minə qədər qalxdı. Çünki o dedi ki, mən sizi vergiyədən azad edirəm, bu vergiləşdirə tətbiq edirəm, nəticədə siz ölkəyə xarici vətəndaş gətirin. O təkcə pul gətirmir, o eyninin beyin axınıdır, o ucuz işçi qüvvəsidir. Yəni ölkə iqtisadiyyatda kifayət qədər pul gətirir. Eyninin Amerikada da, Amerikada kifayət qədər güzəşdirə tətbiq edir. Amma Azərbaycanda bu problemlər imkan vermir ki, xaricidən tələbələr gəlsinlər. Dediyim kimi iş imkanları yoxdur, yaşam yerləri bahadır və əsasən də öyrəşmə, dil məsələlərində problem var və ali təhsil müəssisələri təəssüflər olsun ki, xaricdən gələn tələbələrə ancaq mane olurlar. Semestrdə rüşvət halları var, semestr imtahanlarında xaricə gələn tələbələrdən əsassız tələblər var, onlar əsassız olaraq kəsirlər, imkan vermirlər ki, onlar oxusunlar, onlar öz ölkələrinə Azərbaycan haqqında xoş fikir aparsınlar. Məhz onlar da öz ölkələrinə qayıtdıqdan sonra heç kimi tövsiyə etmirlər ki, Azərbaycanda oxumağa gəlsinlər. Hesab edirəm ki, Azərbaycanda Stadia Azərbaycan adlı bir layihə başlatmaq lazımdır. Xarici ölkələrdə Azərbaycan universitetlərinin sərgiləri keçirməlidir. Təsəvvür edin, Ukraynanın, Türkiyənin demək olar ki, bütün universitetləri hətta hər ay Azərbaycanda sərgilər keçirirlər. Amma Azərbaycanın heç bir universiteti xaricdə sərgi keçirmir ki, tələbələrin cəlbini həyata keçirsin. Hesab edirəm ki, Stadia Azərbaycan adlı bir layihə həyata keçirmək lazımdır dövlət tərəfindən və bütün dünya ölkələrində səhv ediklərimizi, konsulluqlarımızı, diplomatik nümayəndələrə işə qatmaqla Azərbaycana tələbə qəbulunu, tələbə cəlbini həyata keçirmək lazımdır ki, bu ölkəyə həm vəsait gətirsin, həm Azərbaycanın müsbət imic formalaşmasına təsir göstərsin. Mən təşəkkür edirəm sizə, tapıq əsas cavab verdiyiniz üçün minnətdarım. Buyurun, mən təşəkkür edirəm sizə, çox sağ olun.